dözmədim və vlogu hazırladım. Çox maraqlı və gülməli, əyləncəli bir günümüz keçdi. Tbilisi prospektində yerləşən buz arenasına getdik. Həftə içi adam başı giriş 20 manatdır. Şəxsiyyət vəsiqənizi istəyirlər, sənəd imzalatdırırlar. Sənəddə qeyd edilir ki, buz üzərində başınıza hər hansı bir hadisə gəlsə, məsuliyyət onlar yox, siz daşıyırsınız. Sizə ölçünüzə uyğun kanki verilir. Dizləriniz və dirsəkləriniz əzilməsin deyə bundan verilir. Mən ancaq diz üçün götürdüm. Deməli, bir qrup içəri girir, siz isə gözləyirsiniz, daha sonra onları çıxardırlar, sizi içəri salırlar. Yəni, həddindən artıq çox insan əslində içəridə olmur. Çox illər öncə bir dəfə buz üzərində belə sürmüşəm, amma tamam yadımdan çıxmışdı. Əvvəl qıraqlardan tuta-tuta gəzdim. Hətta sizə çətin gəlirsə, belə o qırmızı gördüyünüz kimi əşyalar var idi, ondan tutub sürüşə bilirsiniz. Bu oğlanın adı Yusufdur, hətta səhifəmin izləyicisidir. Meydançada ən gözəl o sürüşürdü, şov göstərirdi. Halal olsun. Sözün açığı bu qədər əyləneceğimizi düşünmürdüm. Hər kəs gülürdü, yıxılan da gülürdü, sürüşə bilən də, bilməyən də hər kəsin üzündə təbəssüm var idi. İndi isə ən gülməli ana gəldi. Həyatımda belə pərt olmamışdım. Buz meydanına girəndə qıraqlardan tutaqda gəzirdim. Heç-heç sürə bilmirdim, amma indi əlimdə telefon ortada fırlanıram. Bir şeyi istəməli. Allah adamı belə pərt eləməsin. Bu qədər gülmüşəm, bayaqdan dura bilmirəm gülməkdən. Bax, bu elə həyatın özüdür. Yıxıldınız, gülün. Və ayağa qalxın, ondan da yaxşı sürün. Ondan da yaxşı yaşayın. Ondan da yaxşı işləyin. Həyat onsuz da yıxılıb qalxmaqlardan ibarətdir. Qəti hevslənməyin. Həyat doğrudan da düşmələr, qalxmalardan ibarətdir. Bu həqiqətən belədir. Əgər həyatınızın çox çətin dönəmindəsizsə, narahat olmayın. Deməli, çox gözəl günlər qarşınızdadır. Çünki həyat elə bunun üzərində qurulub. Oradan çıxandan sonra dəhşət ac olduğumuzu hiss etdik və yollandıq Tarkovaya. Bu kafeni görmüsünüz, məncə çox narahatdır. Solda insanlar gedir, aşağı tərəfdə isə sağda insanlar əyləşir, çay içir. Bəlkə də normaldır, mənə nəsə qəribə gəlir bura. Rəfiqəmə həmişə Mitadorun burgerlərini tərifləyirdim. Nəhayət ki, bir yerdə getmək qismət oldu. Rəfiqəm ilk dəfə idi sınayırdı. Bu dəfə göbələkli burgerlərini sınamaq istədik. Amma yalan deməyəcəm, ilk dəfə burdan narazı qaldım. Ümumiyyətlə, həmişə elədi. Yaxınlarıma deyəndə ki, filan yerdə dəhşət yeməklər olur. Aparıram ora, həmən günü həmişə pis olur. Nə xoşuma gəlmədi, burgerləri həddindən çox qızartmışdılar. Hətta içərisindəki əti də yandırmışdılar və o dad hiss edilirdi. Xoşa gəlməz bir dad idi. Və bilmirəm, mənə elə gəlir ya yox, amma 4-5-ci dəfədir ora gedirəm. İşçiləri heç gülərüz deyirlər. Neysə, daha sonra getdik Zara'ya. Zara mənim demək olar ən sevdiyim brenddir. Artıq payızlıq, qışlıq məhsulları da tapa bilərsiniz. Üst geyimləri, qalın sviterlər və s. var. Ümumiyyətlə, bu il daha çox keçmişin dəbi hiss edilir. Əsas da cins və dəri gödəkçələrdən daha çox hiss olunur. Mən isə belə bir qara kurtka bəyəndim. Qısa model idi. İndi üzərimdə də çəkəcəm. Bilmirəm, alım ya yox. Düşünürəm, qiyməti də münasibdir. 89 manat idi. Belə korset tipli koftaları da çox sevirəm. Hətta bu qara üçün ürəyim getdi. Yəqin ki, Türkiyədən sifariş edəcəm. Belə sırqaları taxırsınız. Məncə görünüşləri doğrudan da gözəldir. Amma şəxsən mənim qulağımı belə sırqalar yorar, çünki ağırdır. Amma bu ikinci göstərdiyim sırqaları çox bəyəndim, qeyri-adidir. Belə tip jaketləri də çox bəyənirəm. Əslində keçmişin dəbidir, nənəmdə də, mamamda da var idi. Yolda gəzərkən belə bir şirin pişiyə də rast gəldik. Son zamanlar hiss edirəm ki, əvvələ nisbətən daha çox küçə heyvanlarına sanki hörmət artıb. Artıq küçələrdə, kafelərdə, hətta kresloların üzərində bəzən pişi görürəm. Əlbəttə ki, bu çox sevindirici haldır. Və mərkəzi univermağa yaxın çox böyük bir İran məhsulları satılan mağaza var. Hər dəfə burdan keçəndə bura mütləq girirəm, qeyri-adi məhsul axtarışında oluram əlbəttə ki. Burada istənilən quru meyvələr və yaxud da ədviyyatlar tapa bilərsiniz. Misal üçün mən bunları kapers bilirəm, dayı isə dedi ki, lerik adlanır. Daha sonra burada Kitay çayları da var idi. Burada həmçinin müxtəlif bitkilər də tapa bilərsiniz, bir-birindən fərqli hər çeşiddə bitkilər var. Rəfiqəm içəridən nəsə alırdı, mən isə onu bayırda gözləyirdim, qarşımda belə gözəl mənzərə var idi. Rəfiqəm aldığı lavaşanadan mənə də verdi, çox bəyəndim, ona görə yenidən mağazaya qayıtdım, özümə də götürdüm. Daha sonra parkda gəzdik, danışdıq, dərdləşdik, söhbət elədik. Bura mərkəzi parkdır ya da qış parkıdır, onları həmişə çaşdırıram. Çox gözəl və sakit parkdır, hətta bir neçə kafesi də var. Vlog bugünlük bu qədər, sözün açığı dəhşət yorğunam, amma çox mesaj yazdınız ki, bugün paylaş, gələn kimi editlədim, paylaşdım və siz də mənə dəstək olmaq üçün videonu bəyənməyi unutmayın.